Assalamu alaykum və rahmetullah və bərəkətu. Mən burada üzmü tuturan mahnı oxuyan, musiqi ifa edən insanlara. Toylarda, ad günlərində, yəni fərq etməz harda və necə etməsi. Müslümandır, qeyri-müslümandır, qadın və ya kişi fərq etməz. Kim olursa olsun. Bu masanın üstünə bir baxın. Deməli bu evdə bir insan yaşayır. O məşhur müğənnidir öncədən. Pullu, paralı toylarda, banketlərdə, içki məclislərində, zift zibil yerlərdə ifa edir. Yəni Allahın haram buyurduğu bir şeyi bu adam iş halına gətirib onun üzərindən pul qazanırdı. Yəni indiki dövrdə çoxları kimi. İndi burada görəcəyiniz şeylər hər kəs üçün ibret olmalıdır. Sadəcə müğənnilər, musiqiçilər, onları dinləyənlər deyil. Allahın haram buyurduğu şeyləri iş halına gətirən hər kəs. Diqqətlə izləyin. Gör insan necə bir varlıqdırsa, qudurğanlıqda Rəbbinə asi olmaqda sərhəd tanımır. Allahın haram buyurduğunu bir dəfə, 2 dəfə deyil hər gün edir. Hələ üstəlik bunu işə də çevirir. İndi bura baxın. Allahın haram buyurduqlarını qorxmadan. Əş, işin dərdin qutarıb, 3 günlük dünyada kef elə. Vecinə də alma. Deyən adamı Allah necə alçaldıb baxın. Deməli adam nə edir? Ayaq yoluna gedib təbiəyə ehtiyacını ödədikdən sonra o bu salfetkanı götürüb bu stəkandakı suda isladıb onunla bütün övrad yerlərini silir. Sonra bu salfetkanı yenə həmin suya batırıb masanın üstünə atır. Görürsünüz də masanın üstündəki vəziyyəti. Evin içində övrad yerləri açıq-gözdür. Onun demək olar ki bütün gününü belə keçir. O ədəb yerlərini salfetka ilə sildikdən sonra bura baxın, burada nə var? Bu onun öz necasetidir. Burada hər yerdə onun necasetini görə bilərsiniz. Baxın, burada, burada, burada. Subhanallah. Deməli o bu necasetdən bir qaşıq götürüb Və sifət qabatırdığı su ilə qarışdırır. Sonra bu qarışdırdığı stəkanı da bu mikrovonovkada da qızdırır. Sübhənəllah. Sizcə o bunu niyə edir? İçmək üçün. Sübhənəllah, o bunu içmək üçün edir. Özü də içir hər gün. Onu aparmadıqları həkimlər, professorlar, xəstəxanalar qalmıb. Heç kim onun dərdinə dərman tapa bilmir. Allah Sübhənəhu və təala onu bu dünyada alçaldıb. Allah adamı elə alçaldıb ki, adam öz necəfsətini içir. Bu hələ dünyadakı alçalmadır. Hesabının tamamının axirətə qalan insanların günü necə olacaq? Allah qorusun. Belə şeyləri televizorla göstərmirlər deyə elə bilirsiniz, belə şeylər yoxdur, olmur. Siz hələ də Allah'a asi olmaqdan qorxmursunuz? Allahın haramlarını yox saymaqdan qorxmursunuz? Bir gün siz də öz necasetini yeyib içərsiniz deyə qorxmursunuz? Və sizə heç bir həkim, heç bir professor da kömək edə bilməz. Ey içki içənlər, tərəzidə aldadanlar, fırıldaqçılıq edib haqqı yiyənlər, Ey cəmaatın arvadına, qızına baxanlar. Ey cəmaatın kişisinə baxanlar. Ey zinakarlar, heç mi qorxmursunuz? Zina bir borcdur. Bunu bilmirsinizmi? Sən bu gün kiminsə evinə girirsənsə və sənə görə də hansısa kişini barmaqla göstərirlərsə, bil ki, sabah sənin də evinə girəcəklər. Səni də barmaqla göstərəcəklər. Çünki o bir borcdur və borcunu mütləq ödəyəcəksən. Allahdan qorxun. Onu qəzəbləndirməkdən çəkinin. Vallahi əgər o sizin üzərinizə qəzəbini endirərsə, Bütün insanlar və həkimlər sizə köməyə gəlsə, sizə dərman tapa bilməzlər. Elə bu adam kimi çaresiz qalarsınız tək başına. O heç kimə lazım deyil bu gün. Subhanallah.